Xəbər verdiyimiz kimi, xalq artisti Mələkə Əsədova səhnə fəaliyyətinin 30 illiyini qeyd edir. Bir qaz xəbər verir ki, Show ATV proqramında qonaq olan aktrisa geyimi ilə diqqət çəkib. O, dərin dekoratörlü ağ libası ilə göz oxşayıb. Qeyd edək ki, sənətinin 30 illiyini qeyd edən aktrisanın 52 yaşı var. Fotoları təqdim edirik.